Qoy kolyanı çəkim ki, kəmərdaşlar yeməsin. Eldar da sərsə tüsün bədənə bırakması olmaz. Fərhətin təsbihlə qocalığın dadını çıxardır da. Ha, gözəlləşmir, yaşıllıq çoxalır. Bir 15 yıl bundan qabaqçı adam gəlir, tanımaz. Deyirəm, kənd yeri ola, hər yerdə mağazan yanında orada, burada zibil qabı yığıla, qoyula. Və belə insanlar məcburi təmizliyə əməl edəcək. Səni deyirlər. Babamı çalım keçəcək. Axır ki, səni də bu kətdə görə bildik. Vəziyyət səhv edək. Sağ ol, sağ ol. Rəşinə sağ salam var idi. Bir də familiyyədən. Aleyküm salam. Həvəy. Bazar açmışsınız burada. Fedya. Akşam akşam uğradıklarınızı kəsirsiniz. İki kilo daha küfə ver. Kilo yarım. Kaç var mı? Kilo yarım alın. Sen alın, sürekli gözden. Sen de taza cevapsan burada. Alo, ne var mı? Sağ ol, sağ ol. Mehman kilosu ne sağlık ki? Kilosu burada, Şarun Oğuz Şanı'nda 8 maat. 8 maat at mı? 8 maat. Bu Şarun Oğuz Şanı'nda Eçetan'a 8 maat. Maşallah, maşallah. Maşallah gününüz olsun. Hansı iziniz? Mehman ne? Tamam, buna ne aşısı? Kendin içinde evinin... Evin içinde 800 maddan sizlere verirler. Tövbe kıymatı da alın yiyin de. Başıdan yiyin de atalım. Kesin canı bırak. Yok, başa buna bakalım. Başıda zaten da yendirirler. Bu tutuğu vaxtı bana muhtarəm əmişdi. 2 kilo yarım. Kaçar, əsrədin kaçar, 10 kaçar. 2 kilo yarım. 2 kilo yarım. Yaxşı, yaxşı. O kimdi ki oradan söylüyor? Kaç yarım böyle. Nə dedi ki? Şu yarım deyib. Arzu, buralardasan. Nə var nə yox? Gedək də röyünə. Röyünə gedərik. Özə əti satıb pulunu da almışsınız elə. Elə baxırım pulsuz da mısın, pulsuz yedir. Bu şey 2.5. Bizdə belədir də. Arzuya ən yumşaq yerindən, revizorun payından verir. Yasef, Bayramov, kokteyler. İç açmıyor, sen de tak. Ciller yerler ha sen. Şimdi sen mi? Niyazay, salam. Salam, ne tersen. Sağ ol, sağ ol. Sen necesin, ne misin? Allah köylerim olsun. Sen necesin? Sen necesin? Sağ olun. Para gelsin. Rayına. Şapazay, privet. Xoş gördük, gələcəlim. Gələcəlim, sizi görəm. Sağ ol, salam, açılıq. Neyini, sahara gəlsən? Röyünə gəlsən? Sağ ol. Deyirəm, röyünə gəlsən. Gəl, gəl. Gəlsən. Qoy, şamalımda tüksün. Sağ, yallah. Sağ ol. Sağ ol, salam, açılıq. Sağ ol. Bu da yedəşdirsən. Hə, yuxarı qalxısın. Bu da məktəbin artizanı. Bu artizanı yox, bunlar vururdu. Salam. Dedilər, ya balaca körpü ya da bir su. Dedim, mən yaxşıda elə artizan vurduram. Dedi, indi bu şirin su belə çıxır. Yiyin, maşinizi də yiyin. Əl üzücü də yiyin. Nə bir gözlə. O vaxt.
Anam günahını. Anam günahını çekeyim. Allah sağlık. Ya, şeyin de patrol verir sağ olsun. Sağ olun Mikol. Salam, salam. Vəziyyətiniz əli. Sağlıq, salamatçılıq, sağ ol. Buralardasın ya, dağdasın. Qarşıdaydın, nə? Sen yoxsan, boş verməyəm. Hadi, yetkəm. Burada düşdük. İşlərimizə tez kolonu yayın.